الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد ما للدوام يدريك حدث رخ شيخ الحديث السادس ألتنج حدث عن أبي هريرة رضي الله تعالى عنه أن رسول الله صلى الله عليه وسلم قال أبو هريرة رضي الله عنه ديركي بغنبار صلى الله عليه وسلم بلده Əgər it sizin qabınızdan su içərsə, onu 7 dəfə yuyun. Al-Buxari İmam Buxari rəhimehullah rivayət edib 172-ci hədis, Müslim rivayət edib 279-cu hədis. Allah hər kəsə rəhmət eləsin. Amin. Və İmam Müslim rivayət etdiyi hədisdə gəlir ki, uləhunna bitura Yəni onlardan birincisi torpaqla. Yəni 7 dəfə yusun, birincisi torpaqla. Yəni hər dəfə yursan birincisini də torpaqla yunsan. İmam Mustimdə Abdullah ibn Muğaffəldən gələn bir hədis də var. Orda keçir ki, Ən-Nəbiyyə sallallahu əleyhi və səlləm qəl, peyğəmbər sallallahu əleyhi və səlləm deyir, dedi ki, "İzə vələqəl kəlb fil inay fəğsiluhu səbəən." Əgər deyir, it sizin qabınızı yalayarsa, sizdən birinizin qabını yalayarsa onu 7 dəfə yuyun. və affiruhu səmînə bit turab. 8-incini də torpaqlayın, torpaqla sürtün, bax o cür yuyun. Bu da İmamu Sünenin rivayet elədiyi 280-ci hədisdir. Yəni bu 279-dan sonra gələn e, hədis. Və burada gəldikdə ki, fi e, idaşaribal kalb fi inay ahdikum iç sizin qabınızdan sizdən birinin qabından içərsə, hədisin ondan kimi. Burada deyir it deyəndə örfdə bilin, bilinən o itdən gedir söhbət. وهو الكلب المعروف, yəni bilinən it. Burada, yəni şəriətdə it deyəndə o bildiyimiz itdən gedir söhbət. Bildiyimiz itdən. Amma bunun mənasında olan o yırtıcı heyvanlara gəldik də, məsələn, çir, canavar, pələng və bunun kimi Bunların da it adlandırıldığı rivayetlər var. Necə ki Utbe ibn Abi Abi Lehb dir hadisində gəlir ki, Utbe rədiyallahu anhunun rivayet etdiyi hadisdə gəlir ki, o deyir ki, "Allahum masallit alayhi kelban min kilabik. Allahım onun üzərinə itlərindən birini göndər, musallat elə. Onun, onun üzərinə itlərindən birini musallat elə." Və Allah deyir, "Fasallata alayhi al-esad." Allah onun üzərinə ə şiiri musallat eləyir. Şir şir onun üzərinə gəlir, onu parçalayır. Başını qopardırdı ha, hə, hədisdə. Və və deyir ki, donuz bundan daha aulədir. Yəni donuz daha üstündü, yəni bu şeydə, yəni o, o belə götürəndə. Amma deyir bu hədisdə keçən o hökm xüsusi hökmdü və o bildiyimiz itə aiddir. Yəni bil. Yəni. Yox, normal itə. O qara üçün hökmü o başqa. Burda söhbət adi itdən gedir. Əgər it sənin qabından yalayarsa və ya ordan su içərsə, həmin qabını ensən, 7 dəfə yursan, biri də torpaq olmaq şəti ilə. Amma digər it adlandırılan heyvanlara gəldikdə isə ümumi, onlar hansı ki, yırtıcı heyvanlara it it də deyilib, məsəl üçün şirdi, pələngdi, canavardı, bu hədis onlara aid deyil. Burda sırf məsələ Bizim bildiyimiz o ita ətdi. Bilinən, məruf ita ətdi ki, əgər o yalıyarsa, onu 7 dəfə yursan, biri də torpaq. Amma məsələn şiirdir, pələngdir, canavardır, bunlara aid deyil. Yəni onlar hətta it adlandırılsa da. Aydın də məsələ. Və həmişə burada deyir, dəlil var ki, yəni itin necasetini 7 dəfə yumaq sadəcə kifayət etmir. Mütləq nə etməlidir? birini torpaq etməlisən. Torpaqla yumalasan. Yəni nə bundan az 7-dən az sayda da yumaq icazə verilmir, nə də ki torpaqsız yuyarsa, hətta 100 dəfə belə yusa, təmizlənmiş hesab olunmur. Əgər məsəl üçün it qabdan yaladısa, əgər birini torpaq eləməsən və ya torpağı əvəz edəcək əvəz edən bir şeylə yumasan, nə qədər istəsən adi su ilə yuy, hətta 100 dəfə belə yusan Bu onu əvəz etmir. Mütləq nə etmək lazımdır? Torpaq və ya torpağın əvəzinə istifadə oluna biləcək o təmizlik vasitələri və s. olmur. Onlardan istifadə etməklə yuyulmalıdır. Biri mütləq ondan olmalıdır. Burada hədisin birində gəlir ki, uləhunna, yəni onların birincisi torpaq olsun. Yəni 7 dəfə yuyub birincisi torpaq olmaq şərtiylə. Burada deyir birincisi deməsi istihbab babındandır. Yəni yaxşıdır ki, birincisi torpaq olsun. Amma başqa revayətlər var ki, ihdahu'nla gəlir. Yəni o 7 dəfə yumursan, onlardan hər hansı biri torpaq olsun. Və ya da ukhrahunla gəlir. Yəni hər hansı biri torpaq olsun. Və bunların hamısı icazəlidir. Amma ən yaxşısı odur ki, birincisi torpaq olsun. Birinci torpaqla yuyasan, sonra su ilə yuyasan. Amma Yəni birinci yumasanı da və ya ikincisini, üçüncüünü, beşincini torpaqla və ya sonuncunu torpaqla, yəni ki, bu e, da icazəlidir, yəni kifayət edir. Amma əsas odur nədir? Mütləq bir dəfə torpaq və ya torpağı əvəz edəcək, əvəz edən bir maddə ilə yumaq lazımdır. Və burada Abdullah ibn Muğaffəlin az öncə oxuduğumuz hədisə gəldikdə isə ki, va orada deyir ki, "Waffiruhu thaminata bit-turab." Yəni 8-incini torpaqla ə e, torpağa buluyun şeyinə gəldikdə e, bu hədisə gəlir. Bu deyir şazdır. Yəni e, şaz qalır bu hədis çünki deyir e, mutavaatir olan daha çox e, yollarla gələn hədislərdə hamısında 7 gəlib. Hamısında 7 gəlib, 8 gəlmir. Ona görə də biz e, burada deyir ona ehtimal olunur ki e, və həmen o yuyu yəni həmen yuyğmaların içindən biri nəmli torpaq olub məsəl onu ola bilsin ki, deyir 8 olaraq səhabə rəvayət edir. Amma mutəvatir olanlarda nə gəlir? Hamsında 7 gəlir. Ona görə də biz bu mutəvatir olanı, yəni daha çox rəvayətlərdə, daha çox səhabənin rəvayət etdiyi 7 sayını götürürük. Amma deyir, bax indi burada itin ağız suyundan gedir də söhbət. İtin, itin necasetindən gedir. Amma deyir, digər necasetlərə gəldikdə isə, it necasetindən başqa necasetlərə gəldikdə isə, burada sadəcə necasetin özünü aradan qaldırmaq kifayət eləyir digər necasetlərdə. Nec yuyursan təmizdirsə, əgər necaset getdisə, kifayət eləyir. Yəni nə say burada şərt deyil, nə də ki birinin torpaq olması şərt deyil. Hətta bir dəfə belə yusan Bir dəfəyə belə həmin necaset aradan qalxarsa kifayətdir. Çünki deyir, o digər necasetlərin heç birində 7 sayı təhdid olaraq, hədd olaraq gəlməyib. Yerin necasetini, yerə də məsələn necaset var da yerdə. Onu təmizləyirsənsə, bir dəfə deyir, onu yumaq kifayət eləyir. Bu da necasetdir, amma söhbət nədir? Kit necasetindən getmir, başqa necasetlərdən. Ona görə də deyir, məsəl üçün heyz qanını yumaqda Bir dəfə oxalamaq, sadəcə o paltarın dəhən hissəsini yumaq deyir kifayət eləyir. Və say ə, şərti yoxdur. İtin necəsətindən başqa digər əsasətlərdə heç birində say şərt deyil. Və Ömər radiusullah anhu-nun hədsinə gəldikdə isə deyir: "Umir nabi guslul elcas saban". Biz necəsətləri 7 dəfə yumaqla əmr olunduq. Bu deyir məuddu hədisdir. Yəni e, uydurmadır, zəyifdir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmə qədər gedib çıxmır. Bu əgər hədis səhi olsaydı, bütün necasetləri 7 dəfə yumaq əmr olunmuş olardı, amma bu nədir? Səhi hədis deyil. Yə, ov itinin e, əsərinə gəldikdə isə deyir, ov itinin e, məsəl ağıl suyuna gəldikdə, məsəl ov getdi, tutdu ovu. Burada deyir, onun e, bucur yuyulması əmr olunmur çünkidir bu tahirdir ehtiyaca görə. Bu məsələdə o istisnadır. Yəni məsələn, oviti getdi hansı bir ovladığını, bir ovu tutdu, sənə gətirdi. Sadəcə onu yüngülal yırsan, təmizləyirsən vəsələ istifadə eləsən. Daha onu 7 dəfə yu, biri də torpaq olsa elə şərt orada yoxdur. Əksər dişin batıra bilər, deyilmi? Fərqi yoxdur ha. Onu bit batırmadan üstə eləmir ki, o batırır gətirir də. Yəni fərqi yoxdur. Oviti burada nədir? İstisnadır. Əmma əsərü kelbisi-s-saydi felem yu'mar bi-ghuslihi. Ovitin-in əsərinə gəldikdə onu yumaq belə heç əmr olunmur. Bəl huwa tahir li-ajr haje. Şəy o da ehtiyaca olduğuna görə ona ə, bu təmiz hesab olunur. Atırsan, tutaq ki də, o gedir onu gətirir. Amma özü özü öldürənə də orada da əhkamlar var. Deyir, sən deyir baxırsan deyir. Əgər o ovladığından oviti öldürdü, bir dənə şeyi tutdu, gətirdi. Əlin dişli bəli raspas qanıyır da. Baxırsan deyir, əgər o heç bir yerini dişləyib yeməyibsə, yəni yemək kimi dişmə dişləməyibsə, deməli sənin üçün tutub. Onu istifadə edə bilərsən. Amma görürsən ki, tutub, deyək ki, ceyranı tutub. Bir hissəsini dişləyib yeyib. Deməli bu özü üçün tutub. O zaman ondan yemək olmaz. Yəni həm o, o məsələyə görə, yəni hətta özü gedib tutsa belə, bir var sənin oğladın düşdü, o gətirdi. Bir də var ki, özü getdi, tutdu. Onu da nə edəsən, e, yeyirsən. O da halal. Amana vaxt heç nə eləmiyibsə, yemiyibsə özü. Sən üçün, üçün gətirir. Onda ayırsan. Bəs atını yemibsə, zədə eləmir, ağzı öldürüş gətirirsə. Hətta ondan gedir də söhbət. O öldürür, gətirir. Ulu halaldır. O halaldır. O vit idi. Bismillah deyib göndərsən, elə bir güllə atdı. Və ox atdı. O oxun əvəzində do it. Getdi, tutdu, öldürdü, gətirdi sənin üçün. Bildi nə tə? Ona görə bismillah deyib buraxırsan. Əbi sənin silahındır da o, öyrədilmiş bir silahındır. Buraxırsan, o gedir, tutur, gətirir. Baxırsan, əgər yiyibsə bir hissəsini ona dəymirsən özün üçündür onu buraxsan özünə yox əgər heç bir şey yeməyibsə sadəcə öldürüb sənə gətiribsə bu necə olur halal bununla kifayətləyə subhana kəlam hamdik əşədon la ilaha illə entə əstağfiruka və töbə